Adətən atılan sarımsaq qabıqları əslində faydalı xüsusiyyətlərə malikdir və xalq təbabətində sağlamlığın möhkəmləndirilməsi üçün istifadə oluna bilər. Sarımsağın ilkin olaraq antioksidant xüsusiyyətləri var. Antioksidantlar bədəndə sərbəst radikallarla mübarizə aparmağa kömək edir ki, bu da xroniki xəstəliklərin inkişaf riskini azalda və qocalma prosesini ləngidir. İltihab və viruslar əleyhinə də sarımsağın xeyri əvəzsizdir. Təbabətdə onun qabıqlarını 15 dəqiqə suda qaynadıb içmək və ya şorbalarda istifadə etmək irin əleyhinə ən təsirli vasitə hesab edilir. Sarımsaq qabığı xolesterini aşağı salmağa və normal qan təzyiqini saxlamağa kömək edərək ürək damar sağlamlığını yaxşılaşdırır. Eyni zamanda immunitet sistemini gücləndirir və həzm sisteminin işini yaxşılaşdırır. Mədə-bağırsaq problemlərinin qarşısını alır.